Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna Milli Gvardiyası Lugansk vilayetinde bazı yaşayış məntəqələrini Rusiyanın işğalından azad edib. Oxu24.com haber verir ki, bu barədə Ukrayna Daxili İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, 18 saatdan çox davam edən döyüşlərin nəticəsində Ukrayna ordusu yeni ərazilərdə möhkəmlənib. Xatırladaq ki, iyun 25-də Ukraynanın Britaniya istehsalı Storm Shadow raketləri ilə Luganskaya zərbələr indirib. Qeyd edək ki, Lugansk 2014-cü ildən Rusiyanın dəstəklədiyi separatçı qüvvələrin nəzarətində altındadır. Buradakı separatçı rejim Donbas müharibəsinin nəticəsində yaranır.